Qərbi Azərbaycan icmasında İSES Konun Sosial və Humanitar Elmlər Departamentinin direktoru Ramata Almami Mbaye ilə görüş keçirilib. Görüş zamanı Qərbi Azərbaycan icmasının Qadınlar Şurasının sədri, deputat Məlahət İbrahim qızı qonaqlara son 200 ildə Qərbi Azərbaycanda soydaşlarımızın başlarına gələnlər, o cümlədən ötən əsr boyunca 4 dəfə öz atababa yurdlarından deportasiya edilmələri barədə məlumat verib. Şura sədri Qərbi Azərbaycanda 300-dən çox məscidin, 500-ə yaxın qəbirsanlıq və ziyarətgahların dağıdıldığını, yeganə yerlə yeksan olunmamış göy məscidin isə başqa millətə məxsusmuş kimi təqdim edildiyini söyləyib. Qərbi Azərbaycan icmasının sözçüsü Ülviyə Zülfüqar Göyçə Aşıq sənətinin, Qərbi Azərbaycan ədəbiyyatının, folklorunun, teatr sənətinin də sözgedən faciəli hadisələr nəticəsində dərin yaralar aldığını qonaqların diqqətinə çatdırıb.